Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Telekanalların birində yayımlanan Günaydın Azərbaycan verilişində maraqlı anlar yaşanıb. Baku Vez xəbər verir ki, proqramın ötən həftəki buraxılışında aparıcı Xoşqədəm Hidayət qızı ritmik musiqilərdən birinin sədaları altında rəqs etməyə çalışıb. Növbəti dəfə yayımlanan verilişdə isə aparıcının həyat yoldaşı müğənni Doğuş onun bu rəqsini məxsərəyə qoyub. O, Xoşqədəmin rəqsi zamanı etdiyi hərəkətləri təqlid edərək ona lağ edib.